If you're hearing these words, then get out of your head. Just feel energized and make a difference. Feel the way that you feel, the way that you feel. Someone else. And if you wanna feel love, love. If you wanna feel love, if you wanna feel love, love. If you wanna feel love, if you wanna feel. Это Бордуков. Сейчас Хаткевича забросил мяч в штрафную площадь. Хаткевича. Russell gözlənilən fəallığı qatmadı Sabah hücumda, amma ədalət əmrinə deyək ki, müdafiədən çıxmaqda ümumiyyətlə çətinlik çəkirdi Sabah. Защиту. Этот удар. Габриэль. İndi zamanda adətən əsas heyətdə görməyə öyrəşdiyimiz bir neçə futbolçu bugün ehtiyat olacaq kəmiyyəsində. Bu hücumdan sonra da hər tərəfli danışarıq. Rauf Əliyev cərimə meydançasında Rauf Gabriel'i aldada bilməli. Yeah.